Günay Novruz zamanlar kızı, oluyor Günay böyle. senin adaşın, daha bir Günay Malik kızı da elə laçınlandı. Onun atası Malik Fərrux Malik şair. Malik Azərbaycan tanınmış nəğməkar şairlərindən biridir. Laçın həsrəti ilə təəssüf ki köçdü dünyadan. Günay ilə həmişə deyirik ki elə Malik müəllim də şəhid oldu. Torpaq o qədər o torpaq həsrəti ilə yaşadı. Bilirsiniz şairlər daha həssas olurlar. Onun qəlbi dözmədi laçınsızlığa. Kaş ki o da görəydi Laçını yenidən. Biz həmişə onun həsrətini çəkirik. Amma onun da çox gözəl Laçın haqqında şeirləri var. Vətəni çox sevirdi. Laçını o qədər şeirlərində vəsf edib, onun gözəlliklərindən bəhs edib. Azərbaycan haqqında. Ümumiyyətlə onun şeirləri hələ indi də yaşayır və Laçını Malik müəllim indiyə qədər də yaşadır. Əminəm ki onun ruhu da şaddır. Allah rəhmət eləsin.